Prezident İlham Əliyev Milli Məclisə seçkilərin vaxtının təyin edilməsindən sonra MSK qanuna uyğun addımlar atmağa başlayıb. Komissiyanın iclasında Milli Məclisə seçkilərin təqvim planı təsdiq edilib. Artıq deputatlığa namizədliyin irəli sürülməsinə start verilib. Namizədin qeydə alınması üçün zəruri olan seçki sənədləri sentyabrın 12-sindən oktyabrın 2-si saat 18:00-ədək dairə seçki komissiyalarına təqdim edilməlidir. Seçki qabağı təşviqatın aparılmasına isə seçkilərə 23 gün qalmış. Oktyabrın 9-unda başlanılır. 31 oktyabr saat 08:00-da isə təşviqat dayandırılır. Azərbaycanda parlament seçkiləri 5-ci dəfə baş tutacaq. MSK sədri Məzahir Pənov isə bəzi beynəlxalq müşahidəçilərin ədalətsiz yanaşmasına iradlarını bildirib. Bunu heç kəs qeyri-adi qəbul etməsin. Dünyanın dediyim kimi istənilən ölkəsində olur, bizdə də olacaqdır. İndi bu növbət seçkilərdə də olacaq. Nə vaxt seçki keçirsək, dünyanın harasından da seçki keçirilsə, müəyyən proseslər olur və ona da biz sizlə birgə görəcəksiniz. Çox adekvat və çox operativ ölçülər götürüb, qiymətlər verib, nəticə qərarlar qəbul edəcəyik ki, dediyim kimi axırda Azərbaycan ictimaiyyətində seçkilərin nəticəsində heç bir şübhə qalmasın.